Rusiya-Azərbaycan sərhədində silahlı insident baş verib. Kanal 8 xəbər verir ki, Rusiya-Azərbaycan sərhədinin Dağıstan hissəsindən sərhədin qarşı tərəfə, Azərbaycan tərəfinə keçmək istəyən vətəndaşlarımızla Rusiya polisi arasında gərginlik yaşanıb. Məlumata görə, Rusiya polisi havaya xəbərdarlığa ateşi açıb və xeyli sayda xəsarət alanlar var. Sərhəddə qalanların verdiyi məlumata görə onlar Dərbənd rayonunun Qullar qəsəbəsi yaxınlığında koronavirus səbəbinə görə sərhəddə qalıblar. Azərbaycan vətəndaşlarının çoxusu isə artıq bir aydan çoxdur ki, oradadılar.